Stoltenberg'den sonra NATO ekimi rehberlik edeceği dəqiqləşib. Niderland'ın keçmiş başnaziri Mark Rutte hərbi alyansın başkatibi olacaq. Bir qədər əvvəl onun əsas rəqibi Rumıniya prezidenti Klaus Johannes bu posta namizədliyini geri götürüb. Slovakiya və Macaristanın ardınca rəsmi Buxarestdə Rutte'ye dəstəyini rəsmiləşdirib. Yeni başkatib oktyabrın ikisinə dək səlahiyyətlərinin icrasına başlayacaq. Mark Rutte'nin NATO-ya rəhbərliyi həssas bir dövrə. Rusiya-Ukrayna müharibəsinə və ABŞ-dəki prezident seçkisindən bir ay əvvələ təsadüf edir. Mark Rutte illər öncə Rusiyanın Şimal Axını 2 layihəsinə dəstək verdiyindən onun NATO baş katibi vəzifəsinə namizədliyi Şərqi Avropa ölkələri tərəfindən bir mənalı qarşılanmamışdı.